Hamıya salam. Bu videoda ise biz magistratura qəbulun məntiq sualların, deməli 2012-ci qəbulun məntiq suallarına baxırıq. Deməli birinci sual. Birinci sualda bizə deyir ki, otaqda qara, ağ və boz rəngli pişiklər var. Qara rəngdə olan pişiklərin sayının qalan pişiklərin sayının nisbəti 1/1-dir. Ağ pişiklərin sayının qalan pişiklərin sayının nisbəti 3/7-dir. Boz pişiklərin sayı 8-dir. Boz pişiklərin sayı 8-dir. Otaqda neçə ağ pişik var? Deməli, boz pişikləri bizə veribsə, bu da deyir ki, qara pişiklərin sayı digər qalan pişiklərin sayına. Yəni, qaraların sayına mən qı desəm. Qaraların sayı qı desəm. Digər pişiklər bozdan ağ olacaq. Bozun yerini 8 yazıram da verib özü. 8 üstdən yazın ağ. Bərabərdir 1/1 nisbətində. Buradan belə çıxır ki, qaralar bərabərdir 8 üstdən yazın ağa. Yəni, bunu çarpaz vursaq. Bunu çarpaz vursaq. Həll eləsə, yalar ki, qara bərabər 800 də qalaq. Bu qo qalsın. Qara bərabərdir 800 də qalaq. Sonra da bir cümlə verib ki, ağ pişiklərin sayı, qalan pişiklərin sayının nisbəti 3/7-dir. Mən də yazıram ki, ağ pişik bölünsün. Boz pişiklər olmalıdır, yəni 8, üstdən gəlsin, digər yerdə qalan da qara pişikdir. 800 də qalaq qara. Bərabərdir 3/7 nisbətində. 3/7. Bunları da çarpaz vursaq, bunları çarpaz vursaq. Alarak ki, 7 dənə ağ. Bərabərdir. 3-ü 8-ə vuranda 24. Üstdən gəlsin. 3-ü qaraya vuranda 3 qara. 3 qara. Və bu tənlikdə aldığımız bu tənlikdə. Qaranın yerinə yuxarıda almışdıq. 8 üstə gəl ağ qoyuram. Çünki mənə də o ağ pişiklərin sayını soruşur da. A-dan asılı bir tənlik olar. Deməli, yazarıq ki, 7-a bərabərdir 24. Üstdən gəlsin. 3-ü vuranda qıya, yəni 8 üstdən gəlsin A-ya. 8-i 3-ə vuranda 24, üstdən gəlsin. 3-ü A-ya vuranda 3A. Düzdürmü? A-ları bir tərəfə yıxsam 4A, 7A-dan 3A-dan çıxanda. Bərabər 24 üstə gəlir 24, 48. A-nı buradan alaraq ki, neçədir? 48/4, 12-dir. Yəni, A-mən nə edilmişdim? Ağların sayını. Məndən də elə otaqda neçə ağ pişik var soruşurdu. Deməli, birinci sual açıq sual idi. Cavabımız olacaq 12. Digər sual. Digər sual bizdə ədədlər üzərində hesab əmələ aid bir sualdır. Deməli, burada hər üçünü ödəyən bir ədədlər tapmalıyam. Düşünürəm ki, bu 42 ilə 28-i ortaq bir vuruq düşünürəm. Bunları 2 verirsəm əgər, məsələn, ortaq burada üstə gəl işarəsində bir simvol, məsələn, 2 desəm, bəs dairəyə mən burada 14 deyərəm, 14 nəyə varanda 24 eləməz. Verilən bu üçüncü tənlikdə ödəməlidir. Ona görə mən buna biraz da böyük qiymət verirəm. Məsələn, 28 ilə 42 nəyə bölünür? 7-yə bölünür. Bunları 7 verirsəm ortaq vuruq. 7 nəyə vuranda? 4-ə vuranda. Düzdür? 7 nəyə vuranda? 6-ya vuranda 42 eləyər. Yəni 6 vur 7, 42-dir. 4 vur 7, 28-dir. İndi həqiqətən də bunun yerinə 4, bu x olan işarəni yerinə 6 qoyanda, 4-ü 6-ya vuranda 24 eləyər. 3-ünü də ödədi. Vəssalam. Məndən bunun qiymətlərin cəmini soruşur. 6, bu 7 idi, bu da 4 idi. Bunların üçün toplanda edəcək, deməli 17. Bu da açıq sual idi. Cavabımız olacaq ikinci sualda 17. Üçüncü sual isə çubuqlu bölmə aid bir sualdır. Deməli, biz bilirik ki, bölmə zamanı bu iki dənə L ilə A-nın yeri, L ilə 16-nın yerini dəyişmək olar. Mən də dəyişirəm. L-in yerinə 16 yazıram, 16-nın yerinə L yazıram. Buradan tapıram ki, nəyi? 130-u 16-ya böləndə L eləyir, bizdə deməli 8 tam, yəni L yerinə 8 düşür. 8-i 16-ya böləndə 128. 130-dan 128 çıxanda buradan M-in qiymətini tapıram ki, 2-dir. Deməli, L-in qiyməti 8 oldu, bölünsün. M-in qiyməti də 2 oldu. 8-i 2 bölündə bizdə alınacaq 4. Yəni, 3-cü sualın cavabı olacaq 4. Çubuqlu bölmə zamanı L ilə 16-nın yerini dəyişmə olur. M qalıq da qalır yerində. Demək, 4-cü sual. 4-cü sual belə bir məsələdir. Riyazi məsələ. Deməli, Əli öz dostunda deyir. Tutaq ki, Əli Ə hərfinə işarələyim. Dostunda D hərfinə işarələyim. Görüm, nə olunacaq? Sən öz pulundan, yəni dostu öz pulundan 100 manat mənə versə, yəni Əliyə versə. Mənim pulum səninkindən 2 dəfə çox olacaq. Bax, Əlinin pulu Ədirsə, dostu da buna 100 manat pul versə, üstünə 100 manat gəlməlidir də bunun pulunun üstünə. Və bu 2 dəfə çox olur dostunun pulundan. Dostunun pulu da 100 manat azalmalıdır da, çünki dostunun pulu 100 manat verir axı buna. 100 manat azalır. Və tənliyin biri bu. Yəni, Əli üstə gəlsin 100, bərabərdir 2 vurulsun, dostunun pulundan 100 manat çıxmalıyam. Dostu buna 100 manat pul verir. Aha, bu birinci cümlə. İkinci cümlədə dostu buna deyir indi. Sən öz pulundan mənə 10 manat verirsən, 10 manat.
Mənim pulum sənkinə 6 dəfə çox olacaq. Deməli, Əli bu dostuna 10 manat pul versə, dostuna versə bu dəfə, dostuna 10 manat pul gəlsə, 10 manat pul gəlsə, 6 dəfə çox olacaq Əlinin pulundan. Amma Əlinin hansı pulundan? 10 manat azalmış pulundan. 10 manat da Əlinin pulundan çıxıb 6-ya vururuq. Bax, bu 2 dənə tənliyi əl edirik. Bu 2 dənə tənliyi sistem tənliyi kimi əl edirik. Və kim istəyir? Əlinin dostunun neçə manat pulu var? Buradan dostunun pulunu istəyir bizdən. Ona görə nə edə bilərik? Yaxşı olsun. Birinci tənlikdən dostunun pulunu taparam. Daha doğrusu Əlinin pulunu taparam. Birinci tənlikdən Əli bərabərdir. Bunu vurub atsaq, yəni birinci tənliyə baxıram. Vurum atsam 2 dənə dost, çıxılsın 200, bu 100 də gələcək onun yanına, çıxılsın 100. Yəni çıxılsın 300. Deməli, Əli bərabərdir 2 dənə dost, çıxılsın 300. Həmin bunu 2 dost çıxılsın 300-ü, ikinci tənliyi də Əlinin yerinə qoysam, dostdan asılı bir tənliyi alınar. Oradan dostun pulunu istəyir, onu taparam. Yəni ki, belə bir şey. Dost üstdən gəlsin 10, bərabərdir 6, vurulsun. Əlinin yerinə yazıram ki, 2 dost, çıx 300. Çıx 300. Və burada çıx 10 da var. Çıxılsın 10. Bunu əl eləsək, bərabərdir. Deməli, 6-nı 2 dənə dostu da vuranda 12 dənə dost. 12 dənə dost. Çıxılsın. 6-nı 300-ə vuranda, 310-a vuranda daha doğrusu. 6-nı 310-a vuranda bizdə neçə eləyər? 0, 6, 1860 səhv edəmirəm biz. İndi, 1860. İndi nə edəcəyik? Deməli, dost üstə gəlsin 10 bərabərdir, 12 dost çıxılsın 100, 1860-a. Hər tərəfdən dostları silirəm. Dostu atıram bu tərəfə də, yəni. Dostu bu tərəfə atsam, mən deyir 11 dənə dost. 12 dostdan bir dənə dost çıxanda 11 dənə dost. Eləyir, mən də 11 dənə dost. Bərabərdir, 1860-da mənfidir, keçəndə sol tərəfə deyir 10-da üstünə gəlir, 1870. 1870. 1870-i də 11-ə bölməliyik ki, bunun dostunu tapaq. Eləyir, neçə? 1. Bir dəfə olanda, deməli, sən deyir 77. 11 neçə də 7 dəfədir. 170. Səhv edəməmsə 170. Deməli, dostunun neçə manat var? 170 manatı. Açıq sual idi, cavabımız oldu. 170. 5-ci. 5-ci sualda bizdə qrafik deyir. Qrafikə görə ən az alma ilə ən çox armud yığımı arasındakı fərq nə qədərdir? Özü də kiloqramla. Biz də baxırıq ki, almanın yığımını sentnerlə verib. Armudun yığımı elə kiloqramlandır. Deməli, sentnerlə veribsə, bunu 100-ə vurmaq lazımdır. Ən az alma hardadır? Deyir burada. Bu nöqtədə ən az. Bu nöqtə nəyə bildirir? 20-ni. Bu 20 nədir? Setnerdir. İndi bu 20 setneri mən kiloqrama çevirmək üçün. 20 setner bərabər nəyə? 1 setner 100 kiloqramdır. Deməli, bu da olacaq 2000 kiloqram. 2000 kiloqram. Ən azalma budur. 2000 kiloqram. İndi keçirəm, armuda baxıram. Qrafikə görə ən azalma ilə ən çox armud yığma arasındakı fərq. Ən çox armud harada olub? Deyə bu nöqtədə. Yəni, harada? 70 kiloqramda. Ən çox armud da 70 kiloqramdır. Ən çox armud da 70 kiloqramdır. Bunlar arasındakı fərqi istəyir. Arasındakı fərqi müəyyən elə. Yəni 2000 kiloqramdan 70 kiloqramı çıx. Bu da neçə olacaq? Olacaq bizdə, deməli, 1930 kiloqram. Yəni cavabımız 1930 kiloqramdır. Sonra 6 tipində sualdan digər bundan əvvəlki qəbullarda var idi. 2-3 dənə sual var idi. Biraz burada fərqlilik var. Deyir, 4 rəqəmli ədədin rəqəmləri hasili 120-dir. Yəni, bunu biz əvvəlki qəbulların içində var idi. 4 dənə rəqəmli ədəd idi və buradakı rəqəmlərin hasili, yazacağımız rəqəmlərin hasili. Deyir ki, bizə 120-dir. Bərabər olacaq 120-yə. Mən bu 4 dənə rəqəmi elə seçməliyəm ki, burada belə bir şərt var. Həmin ədədin rəqəmlərinin təkrarlanmayan rəqəm ibarət olan maksimal olan bir ədəd olmalıdır. Ən böyük ədəd olmalıdır. Tərkibində də bir rəqəmi yoxdur, deyir. Deyir, tərkibində bir rəqəmin olmadığı nəzərə alaraq, onun üçüncü rəqəmini tapın. Yəni, baxın, buradakı rəqəmi soruşur. Üçüncü rəqəmini. Bunun 120-nin vuruqları, 120-nin vuruqları.
Deməli, əgər mən maksimal ədəd axtarıramsa, bunun birinci yerinə 9 yazardıq bizə maksimal ədəddə. Amma 129-a bölünməz. Sonra 8 düşünürəm. 8 ilə başlasın. 8000 neçəsi? 128-ə böləndə bölünər. 15 eləyər. Məsələn, bura yazaram 8 ilə başlayan. 15-i indi mən 3 dənə ədəd kimi yaza bilmərəm. Gəlib 1-i 1 olsun. Bu dediyi ki, tərkibində 1 olmaz. Yəni 5 vur 3 vur 1. 15 eləyə bilər. Amma bu deyir axı 1 olmasın. Deməli, mən 8-i də yaza bilmərəm əvvələ. 7-yə 120 bölünmür. 6-ya bölünür. Yəni 6-ya bölünür, amma bu 3 dənə ədədini mən 20 şəklində yaza bilmirəm. Yəni 3 dənə ədədini mən necə yazım? 3 dənə rəqəmi daha doğrusu. 3 dənə rəqəmi 20 şəklində yaza bilmirəm. 5 vur 2 vur 2 ola bilər. Eyni olacaq onu. Bu dedik təkrarlanmasın. Ona görə 6-nı da yaza bilmirəm. Artıq mən 5-i yaza bilirəm. Birinci yerə 5 yazsam, 120-ni 5 ömrünü 24 eləyir. Buradakı ədədləri də mən necə yazaram? Bura 4 yazaram. Bura 3 yazaram. Bura 2 yazaram. Yəni 4 vur 3 vur 2 24 eləyəcək də. 5 vur 4 vur 3 vur 2 bizə verəcək 120 ədədini ödəyəcək. Ən böyük ədəd budur. 5432. Bizə dedik ki, 3-cü rəqəmi tap bu ədəddə. 3-cü rəqəmi mən nə yazdım? 3 yazdım. Deməli cavabımız 6-cı sualda olacaq. 3. Açıq sual idi. Digər sual məsələdir yenə. Yaş məsələsidir amma. Baxa görək burada nə edirik. Atanın yaşı 3 oğlun yaşları cəmindən 5 vay çoxdur. Bunların o deməli böyük oğlu var, ortancıl oğlu var, bir də kiçik oğlu var. Şərti olaraq belə qeyd edirəm. Atanın yaşı bərabərdir 3 oğlunun yaşları cəmindən 5 vay çox. Yəni böyük oğlu üstə gəlsin, ortancıl oğlu üstə gəlsin, kiçik oğlu üstə gəlsin 5. Yəni 5 yaş bunlardan böyükdür şərti olaraq. 5 vay çoxdur. 10 il sonra ata böyük oğlundan 2 dəfə böyük olacaq. Deməli 10 il sonra atanın yaşı olacaq 10, ata üstə gəl 10. Deyir ki, böyük oğluna 2 dəfə çoxalacaq. 2 vurulsun, böyük oğlu da 10 il artacaq da. 2 vurulsun, böyük oğlu üstə gəlsin 10. Bunu yazdıq. 20 il sonra ortancıl oğlundan 2 dəfə çoxalacaq. 20 il sonra isə ata üstə gəlsin 20. Bərabərdir 2 vurulsun, ortancıl oğlu üstə gəl 20. Çünki ortancıl oğlu da 20 il artacaq. 20 ildən sonraya gələcək. 30 il sonra isə kiçik oğluna 2 dəfə çoxalacaq. Yəni, ata üstə gəl 30, yəni 30 il. Bərabər də 2 vurulsun, kiçik oğlunun üstündə də 30 il gəlməli lazım. 30 il gəldi. Bu da 4-cü tənlik. Və atanın neçə yaşı var? Atanın neçə yaşı var soruşursa, biz fikir verin, ən axırda yazdığım 3 dənə tənliyi 6-6 toplasam, atadan asılı bir şey alaram. Niyə? Çünki burada baxın, 2 dənə böyük oğul, 2 dənə kiçik oğul, 2 dənə deməli, ortancıl oğul var. Bunlar vurub açanda bizdən əslində birinci tənlikdə necə yaza bilərik? O 3 dənə cəmi. Yazarıq ki, böyük oğul üstə gəlsin, ortancıl oğul üstə gəlsin, kiçik oğul bərabərdir ata çıx 5. Ata çıx 5. Yəni mən bu cəmi yerinə böyük oğul üstə gəl, ortancıl oğul üstə gəl, kiçik oğul cəminin yerinə ata çıx 5 yaza bilərəm. Oradan da atadan asılı bir tənlik yaranır. İndi o dediklərimi yazıram. Bunlar tərəf-tərəfə toplasam 3-ünü olacaq 3 dənə ata üstə gəlsin 10 20 30 60 bərabərdir. Buranda mən dediyim kimi vurub açsam, burdakı bax bu sağ tərəfdəki mötərizələri vurub açsam, 2 dənə böyük oğul, 2 dənə ortancıl oğul, 2 dənə kiçik oğul. O ikini mötərizə xaricinə çıxarsam, böyük oğul üstə gəl, kiçik oğul, ortancıl oğulun cəmi ata çıx 15 olar. Onun yerinə də ata çıx 15, ata çıx 5 qoyaram. Yəni 2 vurulsun, ata çıx 5 olacaq orada. 2 vurulsun, ata çıx 5. Yəni ki, böyük oğul üstə gəl, ortancıl oğul üstə gəl, kiçik oğulun yerinə ata çıx 5 qoydum. Hərəsindən 2 dənə olduğu üçün 2 mötərizə xaricindən çıxanda 2 vurulsun, ata çıx 5 olur. Aha. Və bu mötərizənin içində axı 2-yə vurmalıyam mən. 2 vurulsun 10, 2 vurulsun 20, 2 vurulsun 30. Ona görə 10, 20, 30-un cəmini, mən necə ki, burada topladım 10, 20, 30-un cəmini. Onu 2-yə vuracam, 2 mötərizə xaricində olacaq. Ona görə, eləmək ki, belə də 2 vur 10, 20 üstə gəl, 40, 20 üstə gəlsin, 2 vur 30, yəni 60, bunlar. Mən də elə birbaşa buranı toplayayım, vurum 2-yə. Yəni 10, 20, 30, 60, 2-yə vuruna 120. Bunun da üstündə 120 gəlmək lazımdır. Üstündə də 120 gəldi. İndi hər tərəfdən 60 çıxdım. Burada qaldı 60. 2-ni A-ya vuranda 2A, yazaq da 3A bərabərdir. 2A, 2-ni 5-ə vuranda mənfi 5-ə, 10, çıx 10. Deməli, hər tərəfdən 2A-nı silsəm, A bərabərdir. Deməli, bizdə neçə oldu? Daha doğrusu burada bir üstə gəl 60 da var. Üstə gəlsin 60, yaddan çıxıb. Üstə gəlsin 60. Mənfi 10, üstə gəl 60, bizdə deyir 50. A bərabərdə 50 almışam, almışam. Məndə nə soruşur? Elə atanın yaşını soruşur. Deməli, 7-ci sualdan cavabı olacaq. Atanın 50 yaşı var imiş.
Bu daha çox sual idi. Biraz ola bilər tənliyi hissəsində çətinliyi yaransın. Tənliyi yazandan sonra deyilən məsələdə nə deyilirsə asanlaşacaq. Yəni, böyük oğul üstə gəl, ortancıl oğul üstə gəl, kiçik oğul bərabərdir, ata çıx 5-ə. Dediyim tənliyiləri yazandan sonra cümlədən sonra həmin bu 3 dənə tənliyi alt-alta toplasaz A-dan asılı bir tənliyi olacaq. Ondan sonra A-nı tapmaq olar. 8 tipində isə, 8 cədvəllər sualın tipində isə adətən neyin iləm mən? Bax, ədəd axtarıram, gözüm ədəddədir. 2 dənə oxuş, verilən ədəd. Bax, buradır. Burada nə prinsip var? Burada nə prinsip var? Bu 40-10'u necə çevrilib? 4-ə bölünməklə. Deməli, bu 80 də 4-ə bölünüb faiz hissəsinə yazılmalıdır məcbur. Bunlar hamısı. Yəni, burada yazılan ədədlər hamısı 4-ə bölünüb yazıb faiz hissəsinə. Bu nəticəyə gəlmək olar. Çünki 44-ə bölüb onu yazıb, deməli, digərlər də eyni bir ədədə bölünüb. 80-ə də 4-ə bölündə 20 düşdü bura. Bura 20 düşəndən sonra artıq P-nin faizi çıxdı. P-nin faizi neçə olar? 20-10, 30, o da 40-70, P-nin faizinə qaldı 30. Çünki opşi 100% göstərici. 30. 30 olandan sonra Z-i tapdım buradan. Niyə? Çünki nədir ki, Z-in yerində nə imiş ki? 4-ə bölünüb 30 eləyib. Yəni 120 imiş. Burada oldu 120 Z-in yerində. Sonra N-i tapa bilərəm. N nə imiş ki? 4-ə bölüb 40 olub. N dedim, mənə səndə 160 imiş. Hamısını tapdım. Hamısını tapdım. Və bunların cəmini tapa bilərəm. Filialların ümumi sayını tapa bilərəm. Deməli, məndə eləyir 120, o da 80. 200, bu da 200. 400. Filialların ümumi sayı da səndə 400. K-nı da tapdım. İndi mənə deyir ki, D şəhərində filialların ümum D şəhərindəki filialların sayı ümumi filialların neçə faizini təşkil eləyir? D şəhərində buradır. D şəhərində 120 tapmışıq. Yəni 120 opşi filialların, yəni 400-ün neçə faizidir? Onun üçün də belə yazıram. 400-ün x faizi, yəni vurdum x-ə böldüm 100-ə bərabərdir səndə demək 120-yə. 400-ün neçə faizi eləyir 120. Sən də burada 2 dənə x aparırsan, 4 ilə də 120 gedir, burada qalır 30. Yəni, x bərabərdir 30%. Açıq sual idi. Oldu 30%. 9 cədvəllərdir yenə. A ilə B-nin cəmi 2C-dir. Yazıram, A ilə B-nin cəmi 2C-dir. Yəni, cədvəldə nədə onu yazıram. Sonra A ilə C-nin cəmi 30 verib. A ilə C-nin cəmi 30. A ilə C-nin cəmi 30. Və B ilə C-nin cəmi 22 verib, səhv eləmirəmsə. Demək, B ilə C-nin cəmini 22 verib. Bunları yazdım. Və məndən C-ni soruşur. Deyir, C-ni tap. Mən də neyəyərəm? Bu 3 dənə, son yazdığım 2 dənə tənliyi sistem kimi. Alt-alı toplayaram. Orada A üstə gəl, B yaranacaq. Bax, bundan yaranacaq. A üstə gəl. Onu yenə 2C yazıram. 2C üstə gəlsin. Bu C-ləri toplayanda yenə 2C. 2C bərabərdir. Məcbur buranı toplamalıyam. 30-dən 22. Eləcək 52. İndi bura eləcəksən də 4C bərabərdir 52-yə. Yəni, C də buradan bərabərdir nəyə? 52-nin 4-ə bölündü. 13-ə. Söhb, məndən də C-ni soruşurdu. C nə qiyməti oldu? 13. Sonra 10-cu sual. 10-cu sual maraqlı sualdır. Demək deyir, aşağıdakı şərtlər 5 dənə şərt verib. Bu şərti ödəyən 2 dənə ədəd tapmalıyam. Tam ədəd. Sonra bunların hasilini tapacam. Ədədləri birinci tapıb, sonra bu 2 dənə ədədin hasilini tapmalıyam. Deyir, bu ədədlər hər ikisi 1-dən böyük 60-dan kiçikdir. Deməli, 1-dən böyük 60-dan kiçikdir. Ədədlərin hər ikisi 3-ə qalıqsız bölünür, tam bölünür. Yəni, ədədlərin ikisi, hər ikisi tək ədəddir. Hər iki ədədin rəqəmləri cəmi 8-dən, 4-dən böyük, 8-dən kiçikdir. Hər iki ədədin rəqəmləri hasili 8-dən kiçik, 4-dən böyükdür. 5-ci şərtlə çıxıram yola. Əgər ədədlərin rəqəmləri hasili 4-dən böyükdürsə, bu hasil ya 5-dir, ya 6-dır, ya 7-dir. Düzdür. Çünki 8 olan mədə deyirsə, hasili 8-dən kiçikdir. Ya 5, ya 6, ya 4. İndi rəqəm hasili 7 olması üçün, rəqəm hasili 7 olması üçün, bu ədəd 1-7 ədədlərin hasilindən yarana bilər də. Yəni, 7-ni mən necə bilərəm? 1-7. Ya 17-dir, ya da 71-dir. Bunun ikisi də onsuz da ödəmir. 71 ona görə ödəmir. Ümumiyyətlə 3-ə bölünmür, 17-də 3-ə bölünmür. Deməli, 7 deyilmiş. 6 olsa, 6-nı mən ya 61-16 kimi yarada bilərəm, ya 23-32 kimi ədəd kimi baxa bilərəm. Bunların heç biri də 3-ə bölünmür. Deməli, 6-da deyilmiş. Deməli, 5-dən söhbət gedir burada.
rəqəmlərin hasili falan 5-dən söhbət gedir. Yəni, rəqəmlərin hasili 5 olsun. Bu hansı ədədlərdir? 1, 15-dir, 1, 51-dir. Həqiqətən də 15-dən 51 ədədi tək ədəddir. 3-ə tam bölünür, 1-61 arasındadır. Və rəqəmlərin cəmi 6-dır, 4-dən böyükdür, 8-dən kiçikdir. Rəqəmlərin hasili 5-dir, 8-dən kiçikdir, 4-dən böyükdür. Hər bir şərtə ödədir. Yəni, 51-15 ədədləri imiş. Bunların hasilini soruşur. 51-i 15-ə vuranda... 51-i 15-ə vuraq. 51-i... Demək... 51 vurulsun 15. 51-də 15-ə vuranda biz də eləyəcəyik deməli 255, bu da 51 5 65 765 səfərməmiz. 15-i də 51-ə vuranda eləyəcək 765. Yəni açıq sualın cavabı olacaq 765. 11-ci sual anaqram. Yolayıcı yolları ayırır. Yolayıcı yolları ayırır. Yol ayrıcı yollara ayrılır. Bax, yol ayrıcı yollara ayrılır. Torpaq köklər yox, su buz yox, ay ulduz yox. Bucaq tərəf də yox. İnsan da irqlərə ayrılır. Məsələn, negroid falan. İnsan da irqlərə ayrılır. Mən belə götürərəm 11-ci sualı. 12-ci sual. 12-ci sualda bizdə ardıcıllıqdır. Çox sadə ardıcıllıq. Deməli, çıxıb, azalma baş verib. 125 çıxıb. 124 çıxıb, 123 çıxıb, növbə nəyində 122-nin. Bundan da 122 çıxanda bizdə eləyəcək demək 431, eləyəcək 431. 431-dən də 121 çıxanda eləyəcək 310. 13-cü sualda asan sualdır. Deməli, açılış verədikdə bağlanan soruşunda qarşı üzlərə baxmaq olar. Damadama ilə xət üst qarşı üzdür. Ona görə C variantı ola bilməz. Sonra 2 dənə romb olan üzlər, 2 dənə belə romb olan üzlər qarşı üzdür. A variantı ola bilməz. Sonra da ağ üzlə, tam ağ üzlə. Qara dairə olan üz qarşı üzdür. B ola bilməz, Y ola bilməz. Qaldı D variantı. Qarşı üzlərə görə baxsaydıq, elə bir dənə D çıxardı. 14 mətnin təhlili. Maraqlı sualdır. Banu, Əsmər, Heydər, Murad, Sima üzgüçü yaşına getdilər. Deməli, finişə Sima'nın ardınca, birinci Sima, sonra Murad. Sima'nın ardınca Murad gəlməlidir. Banu'dan əvvəl Heydər. Banu'dan əvvəl Heydər, yəni ki, demək, Banu, daha doğrusu Heydər sonra Banu olmalıdır. Banudan əvvəl Heydər gəlibsə, Heydər çatmalıdır, sonra Banu olmalıdır. Və salam, bu şəkildə olmalıdır. Və Əsmərdən sonra finişə çatan üzgüçü xanımdır. Əsmərdən sonra finişə çatan üzgüçü xanımdırsa, sən bunu necə yarada bilərsən? Sən bunu ancaq belə yarada bilərsən də, iki dənə ehtimal yarada bilərsən sən burada. Birinci ehtimalda sən əgər xıbını əvvələ keçirsən, Əsmər, Sima, sonra deyək ki, Murad olacaq. İkinci ehtimalda da sən Əsmər, Sima, Muradı qoysan, xıbını axıra qoysan. Bax, belə bir ikinci ehtimallar yarandı. Bizə deyir ki, verilənli məlumatda aşağıdan hansını müəyyən etmək olar, kifayətdir. Yəni, biz bilirik ki, Əsmərdən sonra Sima gəlir. Əsmərdən sonra Sima gəlirəmiş. Ona görə yarışı ilk olanı müəyyən etmək olmaz. İlk olan Əsmər də ola bilər, Heydər də ola bilər. Bu getdi. Yarışın sonuncusunda müəyyən etmək olmaz. Siman yarışı neçənci olduğunu da müəyyən etmək olmaz. Baxır, birinci də dördüncüdür, birinci yazdığım həldə. Amma ikinci yazdığım həldə ikincidir. Olmaz. Banu da o həmçinin olmaz. Amma Əsmərdən sonra kimin gələcəyi məlumdur. Bu ancaq Simadır. Əsmərdən sonra yaxşı kimin baş vurmasını tapmaq olar. Oldu Y variantı. 15 şəkil ardıcılığı. Verilən bu kvadrat saat əqrəbin əksi istiqamətində hərəkət edir. Bir addım. Ona görə verilmiş bu kvadrat bizdə olacaq bax burada. Bu üçüncüdə. Ona görə bizdə hansı variantlar ola bilər? Baxırıq hələ ki. Bir də. Bu xətt-xətt olan üz hara getdi?
Həmin üzü bağlı. Ya necə? Məsələn, üstə qat bu istiqamətdə gedibsə, sağda gəlmə, əksi istiqamətində. O gizlənib bura burada. Xətt-xətt olan üz onu bağlayıb, görünməz edib. Deməli, baxmalıyam xətt-xətt olan üz necə gedib. Bəlkə kvadratı bağlayıb, baxıram indi. Xətt-xətt olan üz əgər bura gəlibsə, sağa dəqrəb istiqamətində gedib. Deməli, biz də bu sağa dəqrəb istiqamətində gedirsək, baxın, kvadratdan eyni yerə gəlib keçəcək. Deməli, xətt-xətt olan üz bizdə A variantı kimi, B variantı kimi olmalıdır. Amma C variantı səhv verib, Y variantı səhv verib. Və kvadrat bunun xətt-xətt olan üzün içində olduğu üçün görünmür. A, B, D variantlarında. Baxıram indi başqa bir simvola. Məsələn, üç bucağa. Üç bucağa baxsam, üç bucaq buradadır, olub burada. Yəni, sağa dəqiqə bir əksi istiqamətində hərəkət edib. Sonra üç bucaq buradadır, sonra burada görünmür, indi burada olmalıdır. Sol küncdə, sol aşağı bir hissədə. Sol aşağı bir hissədə olmalıdırsa, A da getdi, B də getdi, qaldı D. Oldu cavabımız D variantı. 16-cı sual kubun açılışıdır, açılış soruşur. Götürüb bu açılışı mən bu formaya salacağım. Bu formada aşırdacağım bunları. Ki, lap tam görünsün. Və bunu da aparmaq olar bu tərəfə. Dairənin olduğu kimi bura aparmaq olar. Dairə olan üzü. Bir də bu tərəfi bura aşırmaq olar. Və aşağını da aşırmaq olar bu formada. Bu formada aşırda bilərik kubu açılışını. İndi məsəl üçün B variantına baxsaq. Cavabımız B variantıdır çünki. B variantına baxsam. B variantında məndə demək. B variantını necə eləyərəm mən? B variantı bu dairəni bura aşırdıram. X-i bura gətirirəm. Və bu diaqonal üzü də gətirirəm X-in yerinə. Bax, bu formada. Bu formada. Yəni, burada artıq bu yoxdur, dairə. Burada da bu diaqonal olan üz yoxdur. Gətirib aşırmışam bunları bura. Bax, bu formada. Sonra nə edirəm? Biz əgər bir də aşağını gətirəyim. Aşağını bura gətirəyim. Deməli, belə, bir də belə. Biz əgər verilən B variantına, verilən B variantına üzü aşağıdan baxsaq, tərsinə baxsaq, elə bu açılışı görərik. Çünki X-in sağında belə V şəkillidir bizdə. V şəkillidir. Burada baxın, üzü aşağı baxın amma ya. Üzü aşağı baxanda belə V şəkilli, sonra dairədir. Bəli, həqiqətən V şəkillidən sonra burada dairə gəlib. Və X-in yuxarısında belə bir diaqonaldır. Biz bu həmin bu diaqonaldır orada. Tərsinə baxsaz. Bu ox istiqamətində. B variantı tərsinə baxsaz. Aşağısında belə bir diaqonaldır. Bax budur. Deməli, sən də B variantı tam-tamına ödəyəcək. Əgər bu formada baxsaq. Olacaq cavabımız B variantı. 17 sual tipindən artıq qəbullar. Digər qəbullarda da var idi bir neçədən sual. Oxşar olanları yazıb. Üçündə oxşar olan yerlər. Bax, bu yerlərdir. Bir də aşağıları. Ona görə aşağıda bu yerləri yazıb. İndi mən də bu verilən fiqurda oxşar olan yerlərə baxıram. Bax, bu yerdir. Hər üçündə oxşar olan ancaq bu buradır. Belə bir fiqur. Orada hardadır? C variantında verilib. Deməli, hər üçündə oxşar olan yer C variantında verilib. 18. 18-də bizə verilən fiqurun orijinal forması budur. Və bunu sola açmalıyam, sonra sağa açmalıyam. Fikir verin. Sola açıb, sonra sağa açmalıdır. Qırıq qırıq nöqtələr sağdadır. Onda verilən fiqur ortadadır, əslində. Ortadadırsa, mən bunu, bu fiquru sağa açdıqda, baxın, bu hissəsi düzdür. Deməli, bunun sağ tərəfi düz olacaq. Ona görə, sağ tərəfində belə bir kusok verib, belə bir kusok verib və D variantda belə bir kusok verib. Aynen, S, D getdi. Sağ tərəfi düz olmalıdır. Bir də. B variantında niyə səhvdir? B variantında iki tərəfli səhvdir. Bax, oxlar eyni istiqamətə baxır. Simmetrdə elə bir şey ola bilməz. Bir də ulduzlar bir-birindən uzaqdadır. Halbuki ulduz bir-birinə yaxın olmalıdır. Ona görə B variantı səhvdir. Olur sənin cavabın nə? 4 tane variant getdi. Oldu Y variantı. 19. Bizdə deməli A variantı səmimilik, cəsarət, çalışqanlıq, səxavət. S variantı isə stomatoloqdur. Mən S variantını seçirəm. Stomatoloq peşədir. 20-ci sual maraqlı bir rebusdur.
20-ci sualda maraqlı bir rebus var. Diqqətlə fikir versək, bununla bu eyni bir xüsusiyyətə malikdir. Bu yerdə qalan ikisi isə eyni bir xüsusiyyətdir. Çünki üç bucaqlar bir-birinə yaxın uzaq söhbəti var. Ona görə nə edəcəyik burada prinsip olaraq? Əgər üç bucaqlar bir-birinə yaxındırsa, aşağıdakı ədədləri toplayır, yəni 5 ilə 4-ü toplayır, vurur 3-ə və tərsini yazır. 3 ilə 5-i 5 ilə 4-ü toplayır, 9, 3-ə bunu 27, tərsini eləyir 72. Həmin o 72-ni yuxarı yazıb. Məsəl üçün, üç bucaqlar uzaqda olanda, bax, üç bucaqlar uzaqdadır, yuxarıda 2 ilə ədədi toplayır 7 ilə 2-ni. Yenə vurur 3-ə, dadosu çıxır, 7 ilə 2-ni çıxır, vurur 3-ə, eləyir, tərsini yazır, tərsini yazır. Tərsini yazanda səndə eləyir 15. Daha doğrusu 15 eləyir, tərsini yazanda eləyir 51. Həmin o 51-i də yazır burada aşağıda üç bucaqlara, 51. Ona görə, indi verilmiş bu üç bucaqda isə, üç bucaqlar uzaqdadır, yenə 5-dən biri çıxır, 5-dən biri çıxır, vurur 3-ə, tərsini yazır. Tərsi. 5-dən biri çıxanda 4 tərsi necə eləyir? 12 eləyir, tərsi eləyir 21. Həmin o 21-i yazıb aşağıda, bax, 21. Burada isə bu veriləndə isə, 3 bucaqlar yaxında, burada indi toplamalıdır. 1 ilə 5, 9 ilə 8 daha doğrusu. 3 bucaqları 9 ilə 8 verir, bax. 9 ilə 8-i toplayır, vurur 3-ə, tərsini yazır. Tərsini. 9 ilə 17-nin tərsi, 17-nin 3-ə vurur, 51 tərsi neçə eləyir? 15. Həmin 15-i yazıb burada. 1, 5. Onda, bizə verilən hissədə, bizə verilən hissədə, bax, bu hissə belə bir hissə verib. Ya bu aşağıdakı ilə gedməli, aşağıdakıya yazmalıyam cavabı, buraya yazdığım ədədləri. Ya yuxarı yazmalıyam ədədi. Onda mən ikisindən birini seçirəm. Mən yuxarı seçirəm. Yuxarıya yazdığım ədəd əvvəldən bu ikisindən, bu ikisindən. Hansı qayda idi yuxarı yazırdımsa? Yuxarı yazırdımsa toplama ilə idi. Yəni ki, bu iki dənə ədədi sualla biri toplayıb, üçə vurub, tərsi bura yazıb. Yəni toplayanda 27 eləyib ki, toplayanda 27 eləyib ki, tərsini 72 yazıb. Deməli, bu sual indi 8 olub ki, 8 ilə 1-i toplayıb 9, 3-ə vurub, tərsini yazıb 72. Yəni, 27 deyib tərsini yazıb 72 olub. Deməli, sual nə olmalıdır? 8. Olur səndə Y variantı. 21-ci sual mətnin təhlili. Mətnin təhlili. Bunun üçün nəyin əməliyəm mən? Mənə yer lazımdır. Deməli, 10-10-10-dan etibarən... Şərti olaraq 10-10-10-dan etibarən mən bunları aradan yazım bir dəqiqə. Buradan bir yerdən yazıram. 10-10-0, 11-0-0, 12-0-0, 13-0-0, 14, 15 və 16. 7 nəfəri bura düzəcəm çünki. Aha, indi keçirəm şərtlərə. Şərtdə mənə deyir ki, 10-0-0-dan başlayan hər saniyə tamamını yeni bir cizgi nümayiş etdirir. Tamam, 10-0-0-da başladı. A-nın nümayişi B-dən sonradır. B-dən dərhal sonra. Yəni, B, A. Və bu ayrılmaz hissədir. B-dən sonra A gəlməlidir mütləq. Çünki dərhal sonra deyib. D-nin nümayişi başlanır. 2 saat sonra C gəlir. Yəni D gəlir, sonra nəsə gəlir, sonra C gəlməlidir. Bax, bu da bir xüsusiyyət. D gəlir, sonra nəsə gəlir, sonra C gəlməlidir. 2 saat sonra deyir. Aha. Y-nin nümayişi F-dən 3 saat əvvəl. Deməli, Y gəlir. Baxın, Y gəlir. Sonra 2 nəfər kimsə gəlir, sonra F gəlir. Yəni F-dən 3 saat əvvəl olur. Bu da biri. Sonra deyir ki, G-nin nümayişi 13:00-dadır. Bizə şərt özü verir ki, 13:00-dadır və G ilə E-nin başlama vaxtı arasındakı fərq, G ilə B-nin başlama arasındakı fərq ilə eynidir. Bu nə demək istəyir bizə? Bu demək istəyir ki, 13:00-da G-dir. İndi Y 2 dənə buraxıb F yazmalıyam. Mən əgər 10:00-a E qoysam, olacaq səhv, F-i gələ G-nin qucağına yazım. Onda 11-ə qoysam, əgər 11-ə qoysam E-ni, F-i mən gələ 14:00-a yazım. Düzdür? Çünki 2 dənə buraxmışam, F-i mən buraya yazmalıyam. İndi bizə demişdi ki, G ilə E-nin arasındakı olan fərq, görür ki, 2 saatdır, 11:00-13:00. Bir də G ilə B-nin arasında olan fərq olmalıdır. B də gəlib düşməlidir 15:00-a. Çünki E-nin olmalıdır, G ilə B-nin arasındakı. G ilə E-nin, bir də G ilə B-nin arasındakı saat fərqi. Onda məcbur mən demişdim, axı, B-dən sonra A olmalıdır. A getməlidir axıra. Düzdür, düzdür. A getməlidir axıra, vəssalam da. Səndən də soruşur ki, 14:00-da hansı film nümayiş olunub. O da olur F. Yəni ki, F-in filmi
14.00'da nümayiş olunub. Vəssalam. 22-ci sual maraqlı sualdır. Deməli, burada nə deyir? Burada bu tip, ümumiyyətlə bu tip rebuslarda cəmlərə baxılır. Çünki ədədlər çox böyük ədədlərdir. Bu tip rebuslarda cəmlər ilk olaraq ağla gəlir. İlk ədədi, ilk verilən ədədləri toplasam, burada verilən ədədləri toplasam. Eləyəcək 60. Sonra burada eləyəcək 90. Yəni siz də toplasanız, eləyəcək həmin bu 60-90 ədədləri. Burada verilən bütün ədədləri toplasan 60 eləyəcək. Burada verilən bütün ədədləri toplasan ədəd kimi 90 eləyəcək. Burada eləyəcək 120. Hamısını toplasaq. 17-22 falan. Mən görürəm ki, bunların arasında 30-30 fərq var. 60, üstə gəl 30-90, 90 üstə gəl 30-120. İndi növbəti buranın cəmi 150 olmalıdır. Çünki 120-30 artacaq, 150 olmalıdır. Buranın cəminin 150 olması üçün həmin verilən ədədləri toplasaq, eləyəcək 101. 101-in üstünə bir A gəlmək lazımdır, bir B gəlmək lazımdır. Çünki burada AB ədədləri var axı. Bu AB ədədlərindən başqa yerdə qalan ədədləri toplasan 101 eləyəcək. Deməli, buranın cəmi axı 150 olmalıdır. Deməli, buranın cəmi də 49 olmalıdır ki, bu A ilə B-nin cəmi. Həmin o 101-i də gəlsin, 150 olsun. Deməli, variantla işləyəcəm. Variantda cəmi 49 olan bir şey tapmalıyam. Bu da B variantında verilib. 29 ilə 20-nin cəmi 49 eləyir. Yəni, cəmi 49 olan bir şey, hər hansı bir şey. A 29, B 20 ola bilər. Belə bir şey. Bunlardan biri də ola, başqa bir ədəd də ola bilər. Amma variantlar ancaq bu ödəyir. 23-də, deməli, hüceyrə sitoplazmadan ibarətdir. Qan isə plazmadan ibarətdir. Yəni, A variantı seçərəm. Hüceyrə sitoplazmadan, qan plazmadan ibarətdir. 24-də isə bizdə şəkil əlaqəsidir. Amma iki cür. Bu şəkil fırlanıb 90 dərəcə alınıb bu şəkil. Amma bu şəkildən bu şəkildə gediş sadəcə rənglərini dəyişmək. Rəng. Sadəcə rənglərini dəyişmək. İndi bu şəkili mən 90 dərəcə fırlatsam, alaram ki, B, D gedər, bir də S gedər. Alaram ya Y, ya da A variantı kimi bir şəkil. Yəni, bu şəkilin, verilən bu şəkilin 90 dərəcə sağa dəqiqə bir istiqamətdə aşması A-dakı, Y-dakı şəkilin alınması deməkdir. Və bunun rənglərini dəyişmək A-da, bax, buradakı figurun, bu figurun rənglərini dəyişməsi elə budur. Deməli, sənin cavabın elə A variantıdır. Həmin o verilən figurun rənglərinin dəyişməsi, yəni tərsinə dəyişməsi, ağlar qara, qaralar ağ olması ancaq odur. Amma yevəndə dəyişməyib bir nəsəsini. Və nəhayət bu videonun axırıncı sualı 25. 25-də bizdə analogiyadır. Şəkil qaleriyada olur, şəkil qaleriyada olur. Məsələn, telefondakı şəkillər arada olur qaleriyada. Eksponat isə muzeydə olur. Yəni, damımız olacaq D variantı. Eksponatlar. Yəni, onlar ancaq muzeydə olur. Hələlik bu qədər. Digər videoda görüşənik.